Əziz tələbələr və DAA TV izləyiciləri, hamınızı salamlayıram. Hamınızı qarşıda gələn Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Mən Torpaqşünaslıq və Agrokimya kafedrasının baş müəllimi Əliyeva Tahirə. Bugünkü mühazirəm Torpaqşünaslıq və Agrokimya ixtisasının 3-cü kurs tələbələri üçün torpaq kimyası fənnindən torpağın üzvü hissəsi və humus maddələri, humus turşuları mövzusunda mühazirə olacaqdır. Sizin mühazirənin planı ilə tanış edim. Bitki qalıqları torpaq humusunun əsas mənbəyi kimi, torpaqda bitki qalıqların miqdarı və tərkibi, humus əmələ gəlməsi haqqında müasir təsəvvürlər, humusun təbiəti, humuslu maddələrin əsas tərkib hissələri və quruluşu, torpaq əmələ gəlməsində və münbitlikdə humusun rolu, humusun miqdarının nizamlanması. Mühazirəni tərtib edərkən aşağıdakı ədəbiyyatlardan istifadə etmişik. Ümumiyyətcə, bizim fənnimizə aid torpaq kimyası adında belə bir dərslik vardır. Hüseynov Arif müəllimin və Hüseynov Namiq müəllimin birlikdə yazdıqları bu kitabdan dərsliyimiz, torpaq kimyası dərsindən istifadə edərək mühazirə haqqında məlumatlana bilərsiniz. Bundan başqa, birinci mühazirəmizdə sizə ədəbiyyat siyahısı verilmişdir. Həmin ədəbiyyat siyahılarından da yenidən istifadə edərək mühazirəmiz haqqında məlumatlana bilərsiniz. Torpağın üzvü hissəsi. Torpaq üzvü, üzvü mineral və mineral hissədən ibarətdir. Torpağın üzvü hissəsi anatomik quruluşunu itirməmiş bitki qalıqlarından və torpağın humusundan ibarətdir. Həmin bitki qalıqlar ki, torpağı qida maddələri ilə təmin edir və bu bitki qalıqları torpaqda toplanır. Həmin toplanan üzvü hissədən, üzvü maddələrdən bitkilər istifadə edə bilir. Daha çox yaşıl bitkilərin yerüstü töküntüləri və kök qalıqları vasitəsilə torpaqda üzvü maddələrin toplanması baş verir. Və bunların sonraki proses nəticəsində mürəkkəb bir proses gedir, humuslaşma prosesi gedir və humuslu maddələrə çevrilirlər. Daha çox yaşıl bitkilərin tərkiblərində olan elementlər torpaqda toplanır və humusun əmələ gəlməsində böyük rol oynayırlar. Bundan başqa mikroorqanizmlərin torpaq fauna və florasının birlikdə fəaliyyəti nəticəsində, hava oksigeninin, suyun bilavəsdə iştirakı nəticəsində həmin mikroorqanizmlər və bitki qalıqları parçalanmaya, minerallaşmaya məruz qalır və daha sonra humuslu maddələrə çevrirlər. Əsasən, daha çox ot bitkilərinin tərkibində, ot bitkilərinin, bitki qalıqlarının tərkibində qida maddələri çox olur və bunlar da humuslu maddələrə daha çox çevrilə bilirlər. Üzvü maddələrin parçalanması müxtəlif şəraitlərdə gedə bilir. Belə ki, anaerob şəraitdə və aerob şəraitdə, yəni oksigensiz mühitdə və oksigenli mühitdə həmin mikroorqanizmlərin, bitki qalıqlarının parçalanması baş verir. Onlar minerallaşırlar və müxtəlif tərkiblərinin olan müxtəlif kimyəvi elementlər, üzvü və qeyri-üzvü birləşmələr torpağa keçə bilirlər. Torpağın üzvü hissəsi müəyyən qədər parçalanmanın müxtəlif mərhələsində olan məhv olmuş orqanizmlər, mikroorqanizmlərin canlı hüceyrələr və torpaq faunası iştirak edir. Torpağın üzvü maddəsi daha çox humus, üzvü maddəsi deyəndə daha çox humus başa düşür. Bu da birbaşa torpağın münbitliyinə müsbət təsir göstərir. Münbitlik, siz bilirsiniz nədir, bir də təkrar eləyək. Münbitlik torpağın bitkiləri, qida elementi və su, onların köklərinin kifayət qədər istilik və hava ilə təmin olunmasına başa düşür. Demək, münbitliyin 4 göstərici, 4 atributu vardır. Su, hava, istilik və qida. Bunlar olduqda, torpaqda bu 4 göstərici olduqda, istər bitki üçün, istər torpaq üçün optimal şərait yaranır və bitkilərin böyümə inkişafı üçün və yüksək məhsuldarlıq əldə etmək üçün bunlar mütləq və mütləq lazımdır. Həmin torpağın da münbitli olmağının ən başlıca səbəblərindən biri torpağın humusla zəngin olmasıdır. Yəni, torpağın üzvü maddəsinin humuslu olmasıdır. Torpağın üzvü maddəsində bitki qalıqları 10-15% təşkil edir. Humuslu maddələr isə 85-90%-ni təşkil edirlər. Torpaqda üzvü maddənin formalaşması və yaxud dediyim kimi mürəkkəb bir prosesdir və mürəkkəb mikroorqanizmlərin fəaliyyəti nəticəsində bu proses gedir. Alaqlardır, quru yarpaqlardır, üzvü gübələrdir, üzvü gübələrdən də peyindir, torfdur, qışsılıdır, yaşıl gübələrdir, yəni sideratlardır, biohumusdur. Bunlar torpağa verdikdə hər üçü birləşərək yarım parçalanmış bir formaya keçirlər. Müəyyən müddət yenidən mikroorqanizmlərdir, bakteriyalardır, bunların torpaq
uşaq faunasının fəaliyyəti gücləndikdə, sürətləndikdə yenidən parçalanmış material humus əmələ gəlir. Gördüyünüz kimi tünt rəngli, çürüntü formasında olan, dənəvər halında bir formada olan materialdır. Aşağıda isə üzü maddə ilə kasıb olan torpaqdır. Rəngindən də görünür ki, o torpaq humuslu maddələrlə zəif təmin olunmuşdur. Ümumiyyətcə, bitki qalıqlarında bitki qalıqları torpağı daha çox kül elementləri ilə təmin edirlər. Həmin kül elementlərin də tərkibində fosfordur, kükürtdür, kalyumdur, kalsiumdur və digər bir sıra elementlər olur. Ümumiyyətcə, ali və ibtidai mikroorqanizmlərin kimyəvi tərkibi bildiyimiz kimi olduqca müxtəlifdir. Bu, həmin mikroorqanizmdimi, bitkidimi, onun növ müxtəlifliyindən asılıdır. Onun harada yaşadığı ərazidən, areyaldan asılıdır. Bitkidirsə, becərilən torpağın fiziki-fiziki mexaniki xassələrindən, münbitliyindən, torpağın rejimlərindən, oksidləşmə rejimindən və digər rejimlər, istilik rejimindən, su rejimindən, hava rejimindən olduqca asılıdır. İbtidai və ali mikroorqanizmlərin kimyəvi tərkibi dedik müxtəlifdir. Həmin mikroorqanizmlərin tərkibində kül elementləridir, sellulozadır, karbohidratlardır, lipidlərdir, lignindir, aşı maddələridir, yağlardır, bir çox üzü və qeyri-üzü birləşmələr olurlar. Məsələn, bakteriyalarda külün miqdarı, zülalı maddələrin miqdarı, məsələn, selluloza bakteriyalarda yoxdur, lignindir, yoxdur, yosunlardır, şibyələrdir, bunlarda da eyni ilə küldür, zülalı maddələrdir, sellulozadır, karbohidratlardır, lignindlərdir, eləcə də digər ali orqanizmlərdə, ibtidailərdən başqa ali orqanizmlərdə də bir ləpərlərdir, örtü toxumlardır, iki ləpərlərdir. Bunların da orqanizmlərinin kimyəvi tərkibi fərqlidir və həmin kimyəvi tərkibdə torpaqda bitki torpağa getdikdə həmin parçalanma baş verir, həmin kimyəvi tərkib ilkin formasından dəyişilərək bitkilər tərəfindən mənimsənilənəcək formaya keçirlər və bitkilər ondan qida mənbəyi kimi və enerji kimi istifadə edə bilirlər. Bundan başqa, dedik, torpağın üzvü hissəsinin digəri olur torpağın humusu. Humus nədir? Humus sözünün mənası latıncadan çürüntü deməkdir. Humus haqqında təsəvvürlər hələ 19-cu əsrin 1-ci yarısında alimlər tərəfindən Berseliusdur, Germandır, Mulderdir, Sprengeldir, Azərbaycan alimlərindən Həsən Bəzərdabidir, Spartak Əliyevdir, Cəfərovdur. Bunların bir çox fikirləri olmuşdur, mülahizələr iləri sürmüşdürlər. 20-ci əsrin 1-ci yarısında isə humuslu maddənin kimyəvi tərkibini Williamsdır, Odendir, Şumukdur, bir çox fikirlər iləri sürmüşdürlər. İlk dəfə humusu Amerika mikrobiologu Waksman bitki analizləri nəticəsində bitkidə tapmışdır. Daha sonra isə Turin torpaq analizləri zamanı torpaqda humus olduğunu müəyyən etmişdir. Hal-hazırda biz tədris zamanı laboratoriya şəraitində analizlər edərkən torpaqdakı humusu Turin üsulu ilə analizimizi Turin üsulu ilə edirik və bu zaman aşağıdakı reaksiyanın getməsi müşahidə olunur. Kalium bikromat, sulfat turşusu ilə və humusla reaksiya girir. Deyə bilərsiniz ki, humus niyə karbonla işarə etdik? Çünki humusun tərkibində əsas 4 element vardır. Karbon, oksigen, hidrogen və azot. Karbon isə bunlar içində ən çox üstünlüyü təşkil edənidir. Ona görə bütün reaksiyalarda hansı reaksiyalar ki, humusla bağlı reaksiyalarımız var, humusu karbon işarəsi ilə işarələndiririk. Daha sonra həmin təyin edərkən torpaqda humusu morduzundan istifadə olunur. Morduz da yenidən sulfat turşusu ilə reaksiya girir.
və bağışlayın, kali bixromatla reaksiyaya girir. Sulfat turşusu və kalium bixromatla reaksiyaya girir. Və torpaqda humusu təyin edərkən aşağıdakı reaksiya gedir. Humus dedik bayaq latın sözü olub mənası çürüntü deməkdir. Üzüv qalıqların torpaqda parçalanması və humuslaşması prosesində əmələ gələn birləşmələrin mürəkkəb dinamik kompleksinə humus deyilir. Humus əsasən faizlə ifadə olunur. Faizlə miqdarı Azərbaycan ərazisi üçün, Respublikamızın ərazisində 1-2%-dən 8-10%-ə qədər olduğu müşahidə olunmuşdur. Ən çox 8-10% olan miqdarı yalnız dağ-qara torpaqlarında rast gəlinə bilər. Bu da Təşkəsən və Gedəbəy bölgələrimiz üçün xarakterikdir. Mərkəz Aran bölgələrimiz üçün, Gəncə Qazaq bölgəsi üçün maksimum 2-3% humusun miqdarı ola bilər. Ancaq bəzi Moskvada, Rusiyada Penza vilayəti var. Bu vilayətin torpaqlarında nadir hallarda 10-12% miqdarı humusun miqdarına rast gəlmək mümkündür. Humus torpağın aşağı qatlarına doğru getdikcə azalır. Humuslu maddələrin miqdarı isə aşağı qatlara doğru getdikcə artır. Torpaqda daha çox kalsium olduğuna görə, ümumiyyətcə mərkəz aran torpaqlarından söhbət gedir. Karbonatlı torpaqlar olduğuna görə kalsiumla zəngindirlər. Kalsium da torpaqda bitki qalıqlarının daha çox mikroorqanizmlərin fəaliyyətinin gücləndirilməsinə, intensivləşdirilməsi üçün kalium onlar üçün optimal şərait yaradır. Bu zaman bakteriyaların fəaliyyəti intensivləşir, sürətlənir və minerallaşma tez gedir. Siz elə başa düşmüyün ki, minerallaşma tez getmək humusun əmələ gəlməsi deməkdir. Əksinə, minerallaşma nisbətən yavaş gedərsə, bu humusun əmələ gəlməsi daha çox proses baş verir, nəinki əksinə. Ümumiyyətcə, humus əmələ gəlməsi, humusun yaranması torpağın bir çox xassələrindən asılıdır. Ən əsası torpağın qranulometrik tərkibindən asılıdır. Nədir torpağın qranulometrik tərkibi? Ən böyük qranulometrik element bildiyimiz kimi daş, ən kiçik kalloid hesab olunur. Qranulometrik elementdən belə asılıdır ki, məsələn, qumlu və qumsal torpaqlar, bunlarda aerasiya qabiliyyəti çox yaxşı olur. Bu torpaqlar tez isinmə qabiliyyətinə malik olurlar. Bu torpaqlarda ona görə mikroorqanizmlərin fəaliyyəti daha sürətli, daha intensiv getdiyinə görə humuslu maddələr daha tez parçalanmaya məruz qalır və minerallaşırlar. Minerallaşan zaman həmin kalsium elementi onların torpağın səthində bərkiməsinə səbəb olur. Ancaq gilli və gillicəli torpaqlarda, qumlu və qumsal torpaqların əksinə olaraq, əksinə bir proses olaraq torpaq havası nisbətən aerasiya onlarda zəif gedir. Bu da mikroorqanizmlərin fəaliyyətinin ləng getməsinə səbəb olur. Mikroorqanizmlərin fəaliyyəti ləng getdikcə həmin humuslaşma prosesi, humus əmələ gəlmə prosesi nisbətən ləng getdiyinə görə üzüv maddələrin torpaqda, üzüv birləşmələrin torpaqda toplanması güclənir. Torpaqda humuslu maddələrin miqdarı müxtəlif olur. Bu da biz əsasən iki torpaq tipi götürmüşük. Dağ-qara torpaqlar və çimli podzollu torpaqlar. Dağ-qara torpaqlar əsasən bayaq dedik Gədəbəy və Daşqəzən bölgəmiz üçün xarakterikdir. Həmin torpaqlarda humusu təyin edərkən əvvəlcə 3-10 cm-lik dərinlik qatdan torpaq nümunəsi götürülmüş və analiz olunmuşdur. Humusun miqdarı 10,2%, humuslu maddələrin miqdarı isə 78,2% olmuşdur. 20-40 cm-lik qatda humusun miqdarı 5,7%, humuslu maddələrin miqdarı 87,1% olmuşdur. Çimli podzollu torpaqlar. Çimli podzollu torpaqlar daha çox Lənkəran Astara bölgəmiz üçün xarakterik olan torpaqlardırlar. Bunlarda mühitin reaksiyası turşu olur. Nədir mühitin reaksiyası? Xatırladaq, mühitin reaksiyası, yəni torpağın pH-ı, hidrogen iyonlarının qatılığı göstərilir. pH 7-yə bərabər olduqsa mühitimiz neytral, 7-dən aşağı olduqsa
olduqda mühitimiz tuş, 7-dən yuxarı olduqda mühitimiz qələvi mühit hesab olunur. Həmin bu çimli podzolu torpaqlardan da torpaq nümunələri götürülmüş və analiz olunmuşdur. 4-9 cm-lik qatı humuslu miqdarı 5,4%, humuslu maddənin miqdarı 73,1%, 12-17 santimetrelik qat humusun miqdarı 1,6%, humuslu maddələrin miqdarı 78,1%, 40-50 santimetrelik qatda humusun miqdarı 0,3%, humuslu maddələrin miqdarı 91,7% təşkil etmişdir. Cədvəldən də göründüyü kimi aşağı qatlara doğru getdikcə həm dağ-qara torpaqlarda, həm də çimli podzolu torpaqlar, ümumiyyətcə bütün torpaqlarda aşağı qatlara doğru getdikcə humusun miqdarı azalır. Bunun əksinə olaraq humuslu maddələrin miqdarı artır. Torpaqda humuslu maddələrin 3 forması vardır. Sərbəst humus turşuları, humus turşusunun heteropolyar duzları və humus turşularının kompleks heteropolyar duzları. Bunlar haqqında sizə növbəli şəkildə məlumat verəcəm. Keçək humus turşularına. Humus turşuları, ümumiyyətcə, humus turşuları humifikasiya prosesi zamanı əmələ gəlmiş spesifik məhlullardırlar. Humus turşular haqqında bir çox alimlər müəyyən fikirlər üzərə sürmüşdülər. Azərbaycan tədqiqatçılarından, alimlərindən Sparta Qəliyevdir, Mır Rəcəbovdur, Şir Cəfərovdur. Bunlar humus turşuları haqqında bir çox monografiyalar çap etdirmişdilər. Bu tədqiqatçıların əsas məqsədi humus turşularının tərkibini, quruluşunu və xassələrini öyrənməkdən ibarət olmuşdur. Onlar buna nail olmaq üçün instrumental analiz üsullarından istifadə edərək humus turşularının kimyəvi, tərkibi, xassələri haqqında maraqlı mülahizələr irəli sürmüşdülər. Mütəxəssislər humus turşularını iki qrupa bölmüşdür. Humin turşular və fulvo turşular. Sizə humin turşuları haqqında qısaca məlumat verim. Humin turşular qapalı quruluşlu, yüksək molekullu, azot tərkibli üzvi birləşmələrdirlər. Bunlarda əsasən karboksil qrupu, və fenol hidroksil qruplarının olması ilə səciyyələnirlər. Həmən bu qrupların, karboksil qrupunun və fenol hidroksil qrupunun olması onların da mühitinin tüş mühiti olmasına səbəb olur. Demək, humin turşularının pH-ı 5-dən az olur. Yəni, mühitləri tüş mühit hesab olunur. Humin turşular sularda və mineral birləşmələrdə həll olunurlar. Onlar ancaq natrium pirofosfatda, natrium flörda və ammoniakın məhlullarında həll olma qabiliyyətinə malikdirlər. Bunlar humus turşularının tərkibində, bəyək dedim humusun tərkibində 4 əsas element vardır. Eləcə də humus turşularının, humin turşularının və fulvo turşularının tərkibində də 4 əsas element vardır. Karbon, oksigen, hidrogen və azot. Karbon 52-62%, oksigen 31-39%, hidrogen 2,8-5,8%, azot 1,7-5,2% təşkil edir. Həmin bu elementlər faiz miqdarı ilə dəyişə bilər. Bu da nədən asılıdır? Humus turşuları əmələ gələn zaman hansı bitki qalıqları parçalanmaya məruz qalıb, hansı mikroorqanizmlər, yəni onların növ müxtəlifindən asılı olaraq bunların miqdarı bu intervallar arasında dəyişə bilər. Karbon daha çox üstünlük təşkil edir, gördüyünüz kimi, və digər elementlər də tərkibində vardır. Humin turşularının əsas komponenti, bundan başqa, bu elementlərdən başqa, dəmirdir, alüminiumdur, silisiumdur, az miqdarda da olsa humin turşularının tərkibində vardır. Ancaq üstünlük əlbəttə ki, daha çox karbon təşkil edir. Humin turşularının əsas komponentləri aşağıdakılardır. Aromatik və heterotiklik qruplar, bunlara aiddir fenollar, aromatik aldehidlər, aromatik karbon turşuları, alifatik və aletisiklik qruplar, bunlara aiddir amin turşuları və sulu karbonlar, fenol qrupları, bunlara da aiddir bəyək qeyd elədiyim karboksil və fenol hidroksid qrupları. Humin turşularında aromatik və heterotiklik qruplar humin turşularının 50-65%-ni təşkil edir. Alifatik və aletisiklik qruplar humin turşularının 25-40%-ni təşkil edir. Funksional qruplar isə humin turşularının 10-25%-ni təşkil edir.
Humus turşular, fulvo turşular. Fulvo qeyd eləmədim bağışlayın humus turşular haqqında. Humus turşularının rəngi əsasən tünd qonu rəngdən qaraya qədər ola bilir. Fulvo turşular. Fulvo turşuların rəngi humus turşularından fərqli olaraq açıq rəngdə olur. Məhlullarında sarı rəngdən hətta samanı sarı rəngə qədər çata bilir. Bunlar da azot tərkibli, yüksək molekullu üzvi birləşmələrdirlər. Fulvo turşularda eyni ilə turş təbiətlidirlər. Mütün reaksiyası turşdur. Bunlarda pH 2.6, 2.8% intervalında dəyişə bilir. Eyni ilə fulvo turşularında tərkibi 4 əsas elementdən karbon, oksigen, hidrogen və azotdan ibarətdir. 40-52% karbon, 40-48% oksigen, 4-6% hidrogen, 2-6% azot təşkil edir. Eyni ilə bunların da tərkibində, fulvo turşuların tərkibində digər elementlər də ola bilər. Fulvo turşular həmin tərkibində olan karboksil və fenol hidroksid qruplarına görə bir çox fraksiyalara bölünmüşdülər. Williams həmin o karboksil və fenol hidroksid qruplarına görə fulvo turşuları 4 fraksiyaya ayırmışdır. Fulvan, fulven, fulvin və lignofulvan. Daha sonra son vaxtlarda alimlərdən Dragunov və Murzakov həmin bu karboksil və fenol hidroksid qruplarına söykənərək, yəni ona əsaslanaraq, daha doğrusu yenə 13 fraksiya bölərək fulvo turşuları 13 fraksiya ayrılmışdır. Həmin də fraksiyaların tərkibində yenə də fenol qrupları, funksional qruplar olmuşdur. Karboksil və fenol hidroksil qrupları olmuşdur. Humus turşuları dedik ki, əsasən əsas element kimi karbon üstünlük təşkil edir. Karbonun faizlən miqdarı istər humin turşularda, istər ümumiyyətcə humus turşularının əsasını təşkil edir. Əvvəllər alimlər belə fikirləşirdilər ki, humusları karbonlu birləşmələr adiləsində onların tərkibində olan humusun miqdarına əsasən belə bir nəticəyə gəlirdilər ki, bunları karbonlu birləşmələr qrupuna daxil etsinlər. Humin turşularında karbonun miqdarı humin turşularının mənbəyi göstərilmişdir. Toflu bataqlı torpaqlar, subasar çəmən torpaqlar, çimli podzollu torpaqlar, qonur meşə torpaqlar, müxtəlif torpaq tipləri və yarım tiplərində karbonun miqdarı göstərilmişdir. Toflu bataqlı torpaqlarda 58.7%, subasar çəmən torpaqlarında 54.9%, çimli podzollu torpaqlarda 53.4%, qonur meşə torpaqlarında 55.1% və bu sıralama eyni ilə davam edə bilər. Bu cədvəl torpaq kimyası kitabında vardır. Oradan götürüb məlumatlana bilərsiniz. Bunlarda karbonun miqdarı ən az olan torpağımız, məsələn, dağ çəmən torpaqlardır, çimli podzolu torpaqlardır ki, bunlarda da yenə də daha çox hesab eləmək olar. Həmin bu qrafikdə humin turşularının orta eləmək tərkibi faizlə miqdarı göstərilmişdir. Müəyyən torpaq tipləri və yarım tipləri göstərilmişdir. Həmin, slayt da yaxşı görə bilirsiniz, yoxsa yox, qara sütunlar torpaqda karbonun miqdarını göstərir, ağ rəstunlar oksigenin miqdarını göstərir, iki nöqtəli olanlar, balaca biri xətlidir, biri nöqtəli, bunlar hidrogenin və azotun miqdarını göstərirlər. Qrafikdən də göründüyü kimi qara sütunlar daha hündürdə dururlar. Burada karbonun miqdarını, bayaqdan qeyd elədiyim kimi, karbonun miqdarının, faizlə miqdarının çox olduğunu göstərir. Məsələn, ən çox birinci torpaq, birinci torpaq hansı? Torflu bataqlı torpaqlar. Torflu bataqlı torpaqlarda daha çox faizlə, 58%-ə qədər haradasa təxminən karbonun miqdarı çata bilir. İkinci sütunumuz, hündür sütunumuz, 7-ci torpaq tipimiz hansıdır? Qara torpaqlardır. Qara torpaqlarda humusla ümumiyyətcə zəngin olan torpaqlar, münbit torpaqlar hesab edilir. Bunlarda da karbonun miqdarı haradasa təxminən 57%-ə çata bilir. Oksigenin faizlə miqdarına baxsaq, ən yaxşı torpağımız çimli podzolu torpaqlarda oksigenin miqdarı çox olmuşdur. Bir də qırmızı torpaqlarda oksigenin miqdarı digərlərə nisbətən faizlə miqdarı üstünlüyü təşkil etmişdir. Azot və hidrogen göründüyü kimi demək olar ki, bütün torpaqlarda eyni səviyyədə paylanmışdır. Dedik ki, 4 əsas element vardır. Azot, oksigen, hidrogen və karbon. Bunlar humus turşularının orta element tərkiblərdirlər. Həmin elementlərin miqdarı
fərqlidir. Həm miqdar etibarilə, həm faizi etibarilə fərqli olaraq qalır. Bunların toflu bataqlı torpaqlardır, humus turşularının mənbəyləri, subasar çəmən torpaqlardır, çimli podzolu torpaqlar, qara torpaqlar, qəhvəyi torpaqlar, qırmızı torpaqlar, şoran və solodlar humus turşularının mənbəyi hesab olunur. Bunlarda da atomlarının faizlə miqdarı, həmin elementlər atomlarının faizlə miqdarı bəyək qeyd elədim, hansı intervallarda dəyişir. Cədvəldən görürsünüzsə, atom nisbətləri vardır. Həmin elementlərin torpaqlarda olmasının atom nisbətləri. Həmin atom nisbətləri nədir? O haqda məlumat verim sizə. Mən qeyd elətdirdiyim, məsələn, dedik, humus turşularında karbon 52-62%-dir. Bu olur onların atomlarının miqdarı, həmin elementlərin atomlarının miqdarı. Məsələn, əvvəlcə humus turşularında hesablayaq atom nisbətlərini. Humus turşularını qısa olaraq HT yaza bilərik. Karbon, oksigen, hidrogen və azot. Karbon dedik 52-62%. Oksigen 31-39%, hidrogen 2.8-5.8%, azot 1.7-5.2% təşkil edir. Bunlar humin turşularının tərkibində olan atomların faizlə miqdarıdır. İndi atom nisbətlərini necə tapırıq? Atom nisbətlərini tapmaq üçün, məsələn, əvvəlcə karbondan başlayaq. Təxmini 52 götürürük. Oksigeni, çünki 52-62 intervalında dedik, dəyişir. Oksigen 31-39 intervalında faizlə miqdarı dəyişdiyinə görə yuvarlaq olsun deyə 32 götürürük. Hidrogeni götürürük 2.8, azotu da götürürük təxminən 1.8. Bunlar oldu atomlarının miqdarı, faizlə miqdarı. Bunların atom nisbətlərini tapmaq üçün əvvəlcə həmin atomlarının miqdarını bölürük elementin nisbə atom kütləsinə. Karbon nisbə atom kütləsi 12. Oksigeninki 16, hidrogen 1-ə bölünür, azotu da bölürük 14-ə. Təxminən eləyir 4.3, oksigen 16-ə bölürük 2, 2.8, bu da eləyir təxminən 38.7. Təxmini rəqəmləri yazdım təqribən, yəni çox kənara çıxmadım, amma həmin rəqəmlər alınır. İndi bunların nisbətini tapmaq üçün, həmin atomların, görürsünüz qrafikdə də, cədvəldə də görürsünüz, hidrogenin karbonu olan nisbəti, oksigenin karbonu olan nisbəti, karbonun azotu olan nisbəti, həmin nisbətlər tapılır. Siz bu həmin atomların miqdarlarının faizini bildikdən sonra, miqdar faizlərini bildikdən sonra asanlıqla atomların nisbətini tapa bilərsiniz. Məsələn, karbonun hidrogen olan nisbətini tapsaq, sonra orada cədvəldəki kimi oksigenin karbonu olan nisbətini tapsaq, karbonun azotu olan nisbətini tapsaq, asanlıqla tapa bilərik. Həmin tapdığımız atomun miqdar faizini, məsələn, karbonda 4.3 tapdıq, bölürük, hidrogeni də tapdıq 2.8. Oksigeni də tapdıq 2, karbonunkini 4.3. Karbon 4.3, azot 38.7. Təqribən 1.65, bu da 0.66, 4.3, 38.7-yə böləndə 0-dan çox böyük bir rəqəm alınır. Təqribi rəqəmlər yazmaq istəmirəm, təqribi bir rəqəm alınır. Demək, həmin atomların nisbətlərini belə tapırıq. Eyni ilə fulvo turşularında da müxtəlif torpaqların fulvo turşularının orta element tərkibi göstərilmişdir. Bunda da yenə də çimli podzolu torpaqlarında, boz torpaqlarda, dağ çəmən torpaqlarda, çəmən subasar torpaqlarda, digər torpaqlarda 4 əsas elementin, dedik fulvo turşularında da karbon, oksigen, hidrogen və azot üstünlük təşkil edir. Karbon 40-52%, oksigen 40-48%, fulvo turşularına fərqli olaraq, fulvo turşuları, humin turşularına fərqli olaraq oksigenin miqdarına görə fərqlənirlər. Fulvo turşularda karbon üstünlük təşkil edir, oksigen üstünlük təşkil edir, humin turşularda isə karbon üstünlük təşkil edir. Hidrogen 4-6%, azot
2-6 faiz təşkil edir. Eyniyle bunların atomların miqdar faizlerdir. Bunlarda da atom nisbətlerini tapmaq için eyniyle bu proses gedir. Məsələn, karbonu 40 götürürük, oksigeni 40, hidrogen 4 götürək, azotu da 2. Yine eyniyle hamısının öz nisbatom kütlələrinə bölürük, 12'ye bölürük, oksigeni 16'ya bölürük, hidrogeni 1'ə bölürük, azotu da 14'ə bölürük. Və aldığımız rəqəmlər sayəsində yenidən həmin elementlər bir-birilə nisbətlənir. Məsələn, karbonun hidrogen olan nisbəti, oksigenin karbon olan nisbəti belə nisbətlərlə bölünür və həmin turşularda, humin və fulvo turşularda həmin humin və fulvo turşuların nisbətləri, həmin elementlərin mol nisbətlərini tapmış oluruq. Bəli. Çəmən hansı torpaqlar dediniz, bağışlayın? Çəmən meşə torpaqları üçün humusun miqdarı dəyişkən ola bilər. Bu nə üçün dəyişkən ola bilər? Çünki meşədə bitən bitkinin, hansı bitkinin bitki qalıqları nəticəsində, hansı mikroorqanizmin fəaliyyəti nəticəsində, hansı proses baş verib, o proses anaerob mühitdə mi baş verib, aerob mühitdə mi baş verib, ona baxanda dəyişilə bilər. Maksimum ola bilər 1,8-2,3% arasında həmin humusun miqdarı ola bilər. Humuslu maddələr dediğində humin turşuları, fulvo turşular, heteropollər humatlar, fulvatlar, heteropollər duzlar, kompleks heteropollər duzlar, bunlar hamısı humuslu maddələr hesab olunur. Dağ qara torpaqlarında bayaq qeyd elədim, Gədəbəy və Daşkəsən bölgəmizin ərazilərində həmin ərazidə maksimum humus miqdarı maksimum olar 8-10% rast gəlmək olar. Moskvada da isə Penzə vilayətində dedik 10-12% ən maksimum ordadır. Həmin torpaqlarda humusun miqdarına rast gələ bilərik. Atom nisbətləri, həmən bu atom nisbətlərinin diaqramı verilmişdir. Vam krevelinə görə bu diaqramda şaqil istiqamətdə hidrogenləşmə və dehidrogenləşmə, üfüqi istiqamətdə isə oksidləşmə və reduksiyə uyğun gəlir. Həmin atomların nisbətlərinin diaqramları imkan verir ki, onu müzakirə eləyək ki, həmin transformasiya prosesləri baş verir və bu transformasiya prosesləri əsasında daha çox hidrogenin karbonu olan nisbəti əsas götürülür. Bütün torpaqlarda elementlərin tərkibində hidrogenin karbonu olan nisbəti əsas götürülür. Humus turşularının əsas hissələrindən biri, humus turşularının mühüm xarakteristikalarından biri oksidləşmə dərəcəsidir. Oksidləşmə dərəcəsi humus maddələrinin əsasən oksigenin karbonun nisbəti ilə ifadə olunur. Əlbəttə, bu üsul dəqiq hesab edilmir, müəyyən çıxmalar ola bilər. Çünki heç bir torpaqda humusun miqdarı, əgər bu il 2,5, məsələn 3,3% tapıbsansa, gələn ola bilsin, həmin rəqəmi almaya bilərsən. Bunun səbəbi nədir? Mütəxəssis, torpaqşünas, sahibkardır, fermerdir. Torpağını becərməmişdən əvvəl mütləq və mütləq analiz etməlidir. Analiz edərək bilməlidir ki, həmin torpağın əvvəlcə bilməlidir ki, onun ərazisinin torpağında humus təxminən hansı interval arasında olmalıdır, hansı aralıqda olmalıdır. Daha sonra da onu bildikdən sonra torpağını analiz etməlidir. Aldığı nəticə rəqəmə əsasən baxmalıdır ki, onun torpağında humus artıqdırmı, yoxsa azdırmı. Əgər humus ümumiyyətcə torpağın bir balans sözü vardır. Qida maddələrinin balansı vardır. Azot, əsas qida maddələr azotdur, fosfordur, kaliumdur və humusdur. Bunların balansını mütləq torpaqda tarazlamaq lazımdır. Ümumiyyətcə balans sözünün mənası tərəzi deməkdir. Yəni elə nizamlamaq lazımdır ki, nə artıq olsun, nə əski olsun. Bunun üçün onlar normal qaydada olduqda bitki üçün və mikroorqanizmin fəaliyyəti üçün optimal şərait yaratmış olurlar. Humus balansı dedikdə nə başa düşürük? Yəni, mütəxəssis torpaqşünas onu bilməlidir ki, onun torpağında hansı səbəbdən humus itir, hansı səbəbdən humus toplana bilir. Humus daha çox, məsələn, hansı zaman itir? Şumlama nəticəsində daha çox şumladıqda, torpaq daha çox şumlandıqda, torpaqda humus kəskin sürətdə azala bilir. Bundan başqa, aqressionozların yeri dəyişikdə, biosionozların yeri dəyişikdə torpaqda humus azalması baş verir. Humusun artıqlığı nədən yaranır bilər? Torpağa daimi mütəmadi olaraq humuslu maddələr
dedikdə, yəni üzvü gübrələr verilərsə, torpaqda humus balansını nizamlaya bilərik. Yəni balans dedikdə daxil olmanın çıxmaya olan nisbəti tarazlaşmalıdır. Yəni əgər sənin torpağın bu il becərmisənsə, humus nə qədər itiribsənsə, sən mütləq onu geri qaytarmalısın. Onu geri qaytarmaq üçün ancaq daha yaxşı olar üzvü sulardan istifadə etmək. Bunun üçün üzvü gübrələrdir, peyindir, tofdur, quş sılıdır, fekaldir, yaşıl gübrələrdir, biohumusdur. Bunlardan istifadə edərək torpağını üzvü gübrələrə zənginləşdirə bilərsən. Son statistik məlumatlara görə 1 ton üzvü gübrə versə sahəyə, söhbət 1 hektardan gedir, 50 kilograma qədər humus toplana bilər sahədə. Əgər bunu düzgün nizamlasaz, düzgün suvarma qaydalarına riayət etsəz, torpağın münbitliyini düzgün normada, formada olarsa, həmən bu ola bilər. Oksitləşmə dərəcəsi də dedik ki, oksigenin karbona nisbəti ilə ifadə olunur və hidrogenin oksitləşmə reduksiya reaksiyasında rolu nəzərə alınmır. Humin turşularının oksitləşməsinin mühüm məhsulları vardır ki, həmin məhsullar, hansı ki həmin məhsullar bitkilər üçün qida mənbəyi və enerji mənbəyi olur və ondan qida kimi üzvü birləşmələr çevrildikdən sonra qida kimi istifadə edə bilərlər. Oksitləşmənin mühüm məhsulları, məsələn, trimerli turşusu, trimerli turşusu, trimezin turşusu, hansı ki bunlar oksijenin karbona olan nisbətinin oksidləşmə nəticəsində əmələ gəlirlər. Trimezin turşusu və son olaraq piridin karbon turşusu. Karbon turşusu. Bunlar humus turşularının oksitləşməsinin mühüm məhsullarıdır. Bundan başqa torpaq əmələ gəlməsinin energetikasında problemdə və humifikasiya proseslərində aydınlaşdırmaq üçün humus maddələrinin yanma istiliyi haqqında müəyyən vacib məlumatlar vardır. İlk dəfə Azərbaycanda humus turşularının yanma istiliyi haqqında məlumatlar Spartak Əliyev tərəfindən verilmişdir və o belə bir cədvəl tərtib etmişdir. Həmin bu cədvəl dünya alimləri tərəfindən, dünya tədqiqatçıları tərəfindən qəbul olunmuşdur cədvəldir. Bu cədvəldə humus turşularının yanma istiliyi göstərilmişdir. Müəyyən torpaq tiplərində və yarım tiplərində onların tərkibində olan hansı ki humuslu maddələrdir, lipidlərdir, humus turşularıdır, fulvo turşularıdır ki, bunların kalorimetrik üsulla yanması nəticəsində yandırılır və həmin maddələrin kalqramla miqdarları verilmişdir. Lipidlərin miqdarı dağ çəmən torpaqlarında 8480, humus turşularının 4640, fulvo turşuların 1520-2790, hidroz olunmayan qalıq, yəni yanmayan hissə 4510. Fikir versiz fulvo turşular hamısında çoxdur. Bunun səbəbi nədir? Ümumiyyətcə bilin ki, humuslardan minerallaşmasının fulvo turşular bir il ərzində 33% minerallaşırlar, humin turşular isə yalnız 10% minerallaşır. Ona görə yanma zamanı onlardan belə bir rəqəm alınması normaldır və bu cədvəli AMEA-nın akademiki Spartak Əliyev təyin etmişdir və bu dünya üzrə qəbul olunmuş bir cədvəldir. Müxtəlif mənşəli humin turşularının tərkibində müxtəlif amin turşuları vardır və bu amin turşularının miqdarı 16-20 arasında dəyişir. Ligindir, asparagindir, tirozindir, fenilanindir, sistindir, metionindir, bir çox amin turşular vardır ki, bu amin turşuların ümumi miqdarı 580 mikromola qədər çatır. 1 qram humin turşusunda bunun miqdarı 508 mikromola çatır. Bunların tərkibi, miqdarı bitki və mikroorqanizmdə olan amin turşularına yaxındır. Humus turşularının tərkibində, dedik ki, ümumiyyətcə humusun tərkibində əsas 4 elementləri saydım bayaqlar. Həmin elementlərdən əvvəl sonra daha çox üstünlük təşkil edən kükürtdür və bir də aromatik
birləşmələrdir. Humus turşuların tərkibində çüçüklü amin turşularından sistin və metionin daha çox üstünlük təşkil edir. Aromatik tərkibli amin turşularından isə fenilalinin və tirozin daha çox üstünlük təşkil edir. Küçüklü amin turşularından qeyd edelim, humus turşularının tərkibində hansı vardır? Bu oldu metionin. İndi sistin. Bu da sistin. Demək, bunlar fikir versiz. Karbon, oksigen, hidrogen vəzat. Əsas 4 elementdən ibarətdirlər. Bundan fərqli olaraq dedik, bunlar kükürt tərkiblidirlər. Tərkibində kükürt vardır. Metionin və sitonin kükürt tərkibli humus turşuların tərkibində olan amin turşularımızdır. Bundan başqa aromatik aromatikli amin turşularından fenilalini və tirozini misal göstərə bilərik. Fenilalin. Fenilalin və digər aromatik tərkibli kükürtlü birləşmə aromatik tərkibli kükürtlü birləşmə tirozin. Həmin bu amin turşuları da fikir versiniz, aromatik birləşmələr nəticəsində qalan, yerdə qalan elementlər karbon, oksigen və hidrogendir. Hansı ki, əsas 4 element. Digərlər isə aromatiklik verən həmin qruplar və bunlar da kükürtlərdir ki, həmin amin turşularının tərkibində olur və humus turşularının tərkibində olan daha doğrusu kükürtlər və aromatik birləşmələri onların tərkibində bu şəkildə özünü göstərir. Bundan başqa humus turşularının tərkibində monosaxaridlər çıxımı da olur. Həmin monosaxaridlər çıxımı 10-15-dən 20-30%-ə qədər olur və hektoza və pentozadan ibarətdir. Müxtəlif torpaqlarda, yenə torpağın tipindən, torpağın xassəsindən, fiziki-fiziki-mexaniki xassəsindən, torpağın yetişkənliyindən, ümumiyyətcə humus əmələ gəlmək daha çox torpağın yetişkənliyindən asılıdır. Nədir? Bilirik ki, torpaqda 2 cür yetişkənlik olur. Fiziki yetişkənlik və bioloji yetişkənlik. Fiziki yetişkənlik nədir? Fiziki yetişkənlik odur ki, torpağı becərərkən torpağın alətlərə, agregatlara adi belə yapışmaması torpağın fiziki yetişkənliyidir. Bunu adi yolla nətər görə bilərik? Əlimizə bir ovuz torpaq götürür, torpağı möhkəm sıxırıq və atırıq. Əgər torpaq yerə düşəndə dağılırsa, bu torpaq artıq fiziki yetişmiş torpaq hesab olunur. Bioloji yetişkənlik isə torpağın mikroorqanizmlərinin fəaliyyətinin gücləndiyi bir dövrdür. Həmin mikroorqanizmlərin fəaliyyətinin gücləndirilməsi torpaqda torpağın bioloji yetişkənliyinin əsas göstəricidir və bu zaman torpaqdan xüsusi qoxu gəlir. Həmin bioloji yetişkənlik nəticəsində torpaqda humusun əmələ gəlməsi prosesi baş verə bilər. Çünki mikroorqanizmlərin fəaliyyətinin gücləndiyi həmin bioloji yetişkənlik dövründə mikroorqanizmlər fəaliyyət nəticəsində bitki qalıqlarıdır, mikroorqanizm qalıqlarıdır, parçalanmaya, minerallaşmaya məruz qalır və bu da humus əmələ gəlməsinə böyük rol göstərir. Dediyi humus turşulu, humin turşularının tərkibində monosaxarid qrupları da vardır. Həmin monosaxarid qrupları daha çox bitkilərin şəkərə olan tələbatını ödəməkdə köməkli göstərir və həmin bitkilər həmin o monosaxarid qruplarından istifadə edərək, monosaxaridlər qruplarından istifadə edərək ondan qida və enerji mənbəyi kimi istifadə edirlər. Monosaxarid qruplarından, məsəl üçün, glikozadı, qalaktozadı, ribozadı daha çox bitkilər tərəfindən şəkəri təmin olunmasını həmin monosaxaridlər tərəfindən aparılır. Məsələn,
glukozanı göstereyim. Bu glukoz adı. Bundan başqa galaktoza da vardır. Daha çox bitkilər tərəfindən bu monosaxaridlər qida və enerji mənbəyi kimi istifadə olunurlar. Galaktoza və digər üçüncü monosaxaridimiz daha çox bitkilər tərəfindən qida mənbəyi və enerji kimi istifadə olunan ribozanı misal göstərə bilərik. Riboza. Həmin bu glukoza, qalaktoza və ribozadan həmin bu monosaxaridlər humin turşularının tərkibində olur və bitkilər ondan asanlıqla istifadə edə bilirlər. Humin turşularının tərkibində olan amin turşularının miqdarı göstərilmiş, mikromol qramla göstərilmişdir. Həmin amin turşularına məsələn asparagin, serin, glisinin üçünün bir yerdə çimli pozolu torpaqlarda miqdarı 200-290 mikromol qram, tipik qara torpaqlarda 180-190 mikromol qram, tipik boz torpaqlarda 260-330 mikromol qram göstərilmişdir. Biz qeyd elədiyimiz amin turşularından, məsələn, sistini göstərim, çimli pozolu torpaqlarda 5-12 mikromol qram, tipik qara torpaqlarda 5-15 mikromol qram, tipik boz torpaqlarda 8-15 mikromol qram olmuşdur. Fenil alanin çimli pozolu torpaqlarda 8-15 mikromol qram, tipik qara torpaqlarda 6-12 mikromol qram, tipik boz torpaqlarda isə 8-11 mikromol qram olmuşdur. Eləcə tirozindir, arginindir, histindir, lizindir, leysindir. Bunların da hamısının miqdarı, mən bir-bir demək istəmirəm, vaxtınızı almıram. Torpaq kimyası yenə də dərslikdən həmin bu cədvəl haqqında ətraflı məlumat əldə eləyə bilərsiniz. Humus turşularının struktur fragmentləri balansı vardır. Bayaq sizdən humus balansı haqqında dedim, həmin balans əsasında struktur fragmentləri tərtib olunmuşdur. Həmin struktur fragmentləri fulvo turşular üçün başqa və müxtəlif humus turşular üçün başqa və müxtəlif torpaq tiplərində və yarım tiplərində bunlar öyrənilmişdir. Dağ qara torpaqlarında amin turşularının əsas amin turşularıdır. Çimli pozolu torpaqlardadır və müxtəlif torpaqlarda həmin humus turşularının fragmentlərinin balansı göstərilmişdir. Bundan başqa dedik humus turşularının heteropolyar duzları və kompleks heteropolyar duzları vardır. Bunlar da müxtəlif torpaq tipləri və yarım tipləri üçün xarakterikdir və fərqlilik daşıya bilir. Məsələn, hidrogen metallar əvəz olunur. Burada da hidrogen metalla əvəz olunur. Əgər bu heteropolyar duzun əmələ gəlməsidir, yəni humatların əmələ gəlməsidir. Bunlar əsasən mərkəz aran bölgəsi üçün xarakterikdir. Bildiyimiz kimi mərkəz aran bölgə, məsələn Gəncə-Qazax bölgəsi kalsiyumə zəngin olduğuna görə torpaqlar, ona görə də burada metalı kalsiyum edir və yəni həmin bu humus turşuları tərkibində olan fenol hidroksid və karboksil qruplarındakı olan hidrogen kalsiyumlə əvəz olunur. Xatırladım ki, reaksiya dönən reaksiyadır.
kalsiyumla əvəz olunur və hidrogen çıxır. Bu alınır heteropolyar duz. Yəni humun turşularının humatları, humatlı duz alınır. Digərində isə məsəl üçün Lənkəran-Astara bölgəmizin torpaqları üçün yazaq bir dənə belə karboksil və fenolhidroksil qruplarının reaksiyaya girməsini. Orada əsasən daha çox elementlərdən dəmir də alüminium düstünlüyü təşkil etdiyinə görə dəmirlə reaksiyasını yazaq. Bu zaman fulvo turşusunun duzları əmələ gəlir. Dəmirlə reaksiyaya girəndə və dəmirlə reaksiyaya girir. Bu olur kompleks heteropolyar duz. Bu mərkəzi aran bölgəmiz üçün xarakterikdir, oran torpaqlar üçün xarakterikdir. Kompleks heteropolyar duzların əmələ gəlməsi isə Lənkəran-Astara bölgəmiz üçün xarakterik reaksiyalardır. Humusun tipləri Karyocevə görə 4 tipi vardır. Humatlı, fulvatlı və fulvatlı humatlı. Deyə bilərsiniz ki, humatlı fulvatlı ilə fulvatlı humatlının elə bir fərqi yoxdur belə görünüşdə. Ancaq humatlının birinci gəlməyi orada humin turşusunun duzlarının çox olmağını göstərir. Fulvatlı humatlı isə fulvatlının birinci yazılmağının fulvo turşularının, yəni fulvatlı duzların çox olmağını göstərir. Humusun tipləri Kovda və Razanova görə isə 6 tipi vardır. Bunlar şəraitə görə dəyişir. Anaerob mühitə və aerob mühitə münasibətinə görə dəyişir. Aerobiya şəraitdə müyul, mor, moder, anaerobiya şəraitdə isə 2 tipi anmor və tof əmələ gəlmişdir. Üzüm maddənin əhəmiyyəti. Üzüm maddənin əhəmiyyəti atropsiya qabiliyyətini yaxşılaşdırır, su tutumunu yaxşılaşdırır, su saxlama qabiliyyətini, su və hava keçiriliciyinə, istilik rejiminə böyük təsir göstərir. Nə üçün üzüm maddə lazımdır? Bəyək mən dedim, mütləq və mütləq torpaqşünaslıq və agrokimiyacı torpaqda əkin aparmamışdan əvvəl torpağının mütləq və mütləq nə bitki əkməyi ilə asılı olmayaq, mütləq torpağının analizini aparmalıdır. Torpağında hansı makro və mikro elementlərin çatışılmazlığını və yaxud artıqlığını bilməli, bununla bərabər torpağının humusunun miqdarını mütləq və mütləq bilməlidir. Humus nə üçün lazımdır torpaqda? Humus çoxlu məsamələr yaradır və torpağı strukturlu edir. Nədir strukturlu torpaqlar? Strukturlu torpaqlar odur ki, torpaq daha dənəvər olur, torpaqda aerasiya qabiliyyəti, su tutumu, su saxlama, su qaldırma, su sızdırma qabiliyyəti yüksək səviyyədə olur. Strukturlu torpaqla struktursuz torpağı adi baxışla da fərqləndirə bilərik, görə bilərik. Strukturlusuz torpaq kəltənli olur, üzəri qaysaqlı, çatlar olur, strukturlu torpaq isə daha dənəvər olur. Üzüm maddənin gözlə görünən hissələrində məsamələlik yaradır. Həmin üzüm maddələr torpaqların məsamələlik yaratmaq odur ki, həmin o dənəvərləşdirmək, torpağı dənəvər göstərmək torpaqdan məsamələlik yaradır. Yaxşı havalanma, yağış və sularma sularının yaxşı infiltrasiyasına səbəb olur. Yəni humus turşularının, humusun torpaqda olması müsbət təsir göstərir. Bir çox xeyirli torpaq orqanizmləri, eləcə də soxulcanlar üzüm maddə ilə qidalanırlar. Onu qeyd edeyim ki, məsələn, soxulcanlar torpağı öz qida borularından keçirərək kaprolitlər şəklində xaric edirlər. Həmin kaprolitlər torpaqda humuslu maddələrin yaranmasının başlıca əsasını qoyur. Həmin o soxulcanlar üzüm maddələrlə qidalanırlar və onları öz qida borusundan xaric edərək torpağı dənəvərləşdirirlər və torpağı humusla zənginləşdirirlər. Torpaqda üzüm maddənin olması torpaqda yaşayan mikroorqanizmlər üçün normal, optimal mühit yaratma qabiliyyətinə malikdir. Torpaqda, əgər siz analiz edirsinizsə, baxır ki, torpağımızın üzüm maddəsi humusun miqdarı azdır. Bunu necə artıra bilərik? Artırmağın ən başlıca yolu üzü gübələrin tətbiqidir.
peyindi, toftu, quş sılıdı, yaşıl gübələrdi, yəni sideratlardı. Daha çox paxlalı bitkilərin əkilərək onların yerüstü hissələrinin torpaqda saxlanılması, həmin o töküntülərin təzizən torpağa qarışması nəticəsində torpaqda üzvü gübrə yarada bilərsiniz. Həmin üzvü gübrə yaratmaqla da torpaqda qismən də olsa humus problemini nizamlaya bilərsiniz. Üzvü gübrələrin tətbiq edilməsi, bundan başqa bitki materialları və kənd təsərrüfat tullantıları ilə mulçalama yapmaq, eləmək və torpaqda müvafiq olaraq növbəli əkin sistemindən istifadə etmək və torpaqların münbitliyini bərpa etmək. Münbitlik dedi, məsələn, belə bir münbitlik növü var, nisbi münbitlik. Nisbi münbitlik odur ki, məsəl üçün, humus əgər Mərkəzi Aran rayonlarında humusun miqdarı 200% təşkil edirsə və bu torpaqların, bu da bir dənə bitkilər üçün bu normal hesab oluna bilər. Ancaq biz daha qara torpaqlarda bir dənə hər hansı bir bitkini gətirib Mərkəzi Aran rayonumuzda o 200%-li humus miqdarı olan ərazidə əksək, o yüksək məhsul verməsə, bu deməkdir ki, bu torpaq yararsız torpaq hesab olunur. Bu, o bitki üçün yararsız ola bilər, bəli. Ancaq Mərkəzi Aran bölgəsində bitən bitkilər üçün yararlı hesab eləmək olar. Bu nisbili qorunub saxlanılmasıdır. Digər humusun maddəsinin miqdarını artırmağın əsas yolu torpaq becərmələrinin azaldılması və torpağın eroziyasının qarşısının alınmasıdır. Torpağın eroziyasının qarşısını almaq üçün suvarmalar normal şəkildə aparılmalıdır. Bundan başqa sahənin ərazisində meşə zolaqları salınmalıdır, torpaqda bərkidici işlər aparılmalıdır və bunlar torpaq eroziyasının qarşısını alır. Biohumus istehsalı. Biohumus istehsalı da torpağın humusla zənginləşdirməsinin digər bir yoludur. Bunun üçün bəyək dedim, soxulcanlar qida borularından torpaqdakı olan humuslu maddələri, üzü maddələri keçirdilər və karbohidratlar şəklində xaric edirlər. Həmən bu biohumus istehsalında xüsusi Kaliforniya soxulcanlarına, qırmızı rəngdə olan belə soxulcanlardan istifadə olunur. Həmən bu soxulcanlarda torpaqda olan qida maddələrini öz qida borularından keçirdərək xaric edirlər və xaric etməklə torpaqda bir növ humusun və münbitliyin bərpasına kömək edirlər. Ümumiyyətcə, humusun torpaqda nizamlanması, torpağın münbitliyinin qorunması torpaqşünas və agrokimiyasının ən başlıca vəzifələrindən biri olmalıdır. Bunun üçün mütləq və mütləq humus balansını bilməlisiniz. Humus balansında hansı prosesdə humus turşuların və fulvo turşularının minerallaşmasını bilməlisiniz. Onların həmin fulvo turşular və humin turşular torpaqda hansı yolla minerallaşırlar. Ümumiyyətcə, humusun torpaqda əmələ gəlməsi həm təbii şəraitlərdən, həm də antropogen, yəni insanın şüurlu fəaliyyəti nəticəsində də siz torpağınızı humusla zənginləndirə bilərsiniz. Əsas yol odur ki, torpağımızı sevə və torpağımızı qoruyaq. Sonda fikrimi belə bir Francis Bacon'un belə bir aforizmə yekunlaşdırmaq istəyirəm. Kitab oxumaq insanı savadlı, yazı yazmaq dəqiq, söhbət etmək isə hazır cavab edir. Bütün tələbələrimizə savadlı olmağı, dəqiq olmağı və hazır cavab olmağı arzulayıram. Diqqətinizə görə minnətdaram.